Hamı şöbə müdürüdür, hamı içəridən çıxanda. Pul verib buraxırlar içəri gedir. Bəs biz insan deyilik, biz də xəstəmizi görmək istəyirik. İçəridən çıxan hamı o şöbə müdürüdür. Kanal 13 ünvanından şikayətdə SEMAŞ qaydalanan bir sayılı klinika tipi xəstəxanasında xəstə yanına gələn ziyarətçilərdən pul alındığı qeyd edilirdi. Pul verməyənlər isə qapıdan içəri buraxılmır deyə bildirilirdi. İsrarlı şikayətlər nəzərə alaraq sözgedən ünvanda çəkiliş apardıq. Biz şahid olduğumuz mənzərəni sizə şərhsiz təqdim edirik. Düzgün hərəkət eləmirsiniz. Xəstəni buraxın. Biz xəstəmizi görməyə gəlmişik, siz buraxmırsınız bizi içəri. Düzgün hərəkət eləmirsiniz. Manat manat yığırlar pulunuzdan gəlsiniz. Gündə 100 nəfər girsə 100 manat pul eləyir. Buna görə qudur. Hamısı yaşlı adamlar günahsız. Elnur adlı mühafizəçi. Ar olsun, ar olsun. Ar olsun sənə, hə. Utan, boyundan buxundan utan, iki kişisən. Boyundan buxundan utan. Buna bax. Bir dənə bizim. Hamısını da göstərin. Bu çəkdən 5 gün işini eləmirlər, girirsən, çıxırsan. Həkim dələr bunlardan. Ya bazar günü xəstələrin yanına giriş qadağandır ki, biz başa sən? Sən, yan gibi. Burax da, ay qardaşım. Necə məhzimiz məhzi deyil, sən qapını bağlamamla düzgün hərəkət eləmirsən. Tərbiyəsiz. Qanun yaradıb bu. Ayıb. Biz kimik bəs burda? Xəstənin yanına. Hamı şöbə müdürüdür, hamı içəridən çıxanda. Pul verib buraxırlar içəri gedir. Bəs biz insan deyilik, biz də xəstəmizi görmək istəyirik. İçəridən çıxan hamı o şöbə müdürlərdir. Bizim yediyimiz o dövlətin pulu. Gəl 1 manat verəm, gəl. Camaatdan da gəl, dilənçi ala 1 manat verəm ala. Camaatdan almırsan pulu. Ay vay cəvə. Al, al, dur. Hamdan pul almırsan gəl. Lan bizi siz Allah. Məzələmir bax. Gəl ala. Xəstəmiz qalıb orada. Ağır olsun sənə. Ayıb olma, bunlar dövlətə xidmət eləmirlər, dövlətdən istifadə edirsiniz. Görün, şənbə günü də burada cəmaat nətər gözləyir. Cəmaat nətər gözləyir. Pul alıb buraxırlar, bəli, bax, görürsünüz qəbul şöbəsi. Semaşqa. Yüzdə 10 dəqiqə, 20 dəqiq oldu 10 dəqiqə. Olsun. Bax, qardaş, biz sən kimi dəymişik, deyirlər ki, buraxmırıq. Mənə yoxsun, yoxmur. Bazar günü 3-dən 7-də, ara gün saat 5-də. Niyə görsün? Hər dəfə bu daxtan keçmişəm. Bir dəfə bu daxtan keçmişəm. Bir dəfə bu daxtan keçmişəm. Kim o zaydan alın? Bazar günü bizim xəstəmiz orada can verir. Ay qardaş, saat 3-dən 7-dir. Hamı buraxır, bir dənə bu buraxmır. Bəs burdakıdan çıxanlar kim idi ola? Xəstə yanına girməmişdi. Saat 3-də hamı buraxır. Qardaş, düzgün hərəkət eləmir dəqiqə. Xəstə yanına kimə baxdım, yaxşı işə. Mən gəlməli atamın yanına, ondan sonra çıxmaq üçün. Atam da ola, qayın izəmişəm. Yanında kim var? Heç kim. Başqa ola, 110 kilo. Bizim də xəstəmizin yanında heç kim qalmır. Elə aydınlaşdırmaq lazım, bu xəstəmizi də aydınlaşdırmaq. Bax, bu da bu. Bax, içəridən çıxanlar, bəs kimdir? Bəs kimdir? Xəstəsinin yanına çıxıblar. Xəstəyə yox.